Əziz izləyicilər, hərbi xəbərlərimizi ermənilər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Rəşadətli Azərbaycan ordusu Füzuli rayonunun Gecəgözlü, Aşağı Seyid Əhmədli, Zərgər kəndlərini Cəbrayıl rayonunun Bələnd, Papı, Tulus, Hacılı, Tinli kəndlərini işğaldan azad edib. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır. Publiki az xəbər verir ki, bu barədə Ali Baş Komandan İlham Əliyev Twitter səhifəsində paylaşım edib. Ölkə başçısı həmçinin Zəngilan rayonunun Mincivan qəsəbəsi, Xurama, Xumarlı, Sarıl, Babaylı, Üçüncü Ağalı, Hacallı, Qıraq Müşlan, Ülgün Turabad, İçəri Müşlan, Məlikli, Cahangirbəyli, Baharlı kəndlərini işğaldan azad edildiyini açıqlayıb.